Salam, yerli internet resurslarımızın inkişaf dinamikasını təqdim edən Medialine efirdədir. Yaramasından qısa müddət keçməsinə baxmayaraq geniş auditoriyası olan Report İnformasiya Agentliyi haqda olacaq bugünkü səhbətimiz. Report İnformasiya Agentliyinin əməkdaşları ilə yaxından tanış olmaq üçün onların redaksiyasına yola düşdük. Elşan Məmmədov Report Agentliyində İdman Şöbəsinin rəhbəri. Report Agentliyində demək olar ki, ilk gündən fəaliyyətə başlamışam. Bu agentlikdə idmana xüsusi önəm verilir. Bu da təsadüfi deyil. Bildiyiniz kimi, qarşıdan Avropa oyunları gəlir. Bu baxımdan, yəni biz böyük tədbirdə bağlı bütün, yəni fəaliyyətimizi genişləndirmişik bu sayədə. Avropa oyunlarının zamanı təkcə idman şöbəmiz yox. Agentliyimizin 9 əməkdaşı iş başında olacaq və onlar artıq akreditasiyadan da keçiblər. Biz yəni çalışacağız ki, Avropa oyunları vaxtı, yəni bu ilk dəfə təşkil olunan bu önəmli bir idman tədbirini layiqincə işlandıraq. Valih Dadaşov, Report İnformasiya Agentliyində Xəbər Departamentinin kriminal bölməsinin redaktoru. Bildiyimiz kimi, Azərbaycanda kriminoloji durum sabit olsa da, buna baxmayaraq, yenə kriminal hadisələrin sayı çoxdur. İstər paytaxt ərazisində, istər respublika ərazisində. Və insanlarımızın da daha çox maraq etdiyi sahə kriminal sahədir. Həm daha çox oxunan sahədir, həm daha çox müraciət olunan sahədir oxucular üçün. Gün ərzində demək olar ki, Report İnformasiya Agentliyində 15-25 arası kriminal hadisələrlə bağlı informasiyalar yerləşdirilir. Hərbin Abbasov, Report İnformasiya Agentliyinin daxili siyasət şöbəsini redaktoruyam. Hesab edirəm ki, Report İnformasiya Agentliyi qısa müddətdə qarşısına qoyduğu məqsədlərə çatıb indiki mərhələyik. Mustafa Vüqar, Report İnformasiya Agentliyinin iqtisadiyyat üzrə redaktoru. Mən Report İnformasiya Agentliyi bu xəbərlər bazarında nisbətən yeni agentliyidir. Bütün bu amili nəzərə alaraq biz çalışırıq ki, rəqiblərimizlə müqayisədə alternativ bir yanaşma təqdim edəyik, alternativ bir məhsullar çıxaraq bazara. Çünki bugün məlumat olduqca vacibdir, iqtisadi məlumatlar daha aktuallaşıb və bazardakı rəqabətə nəzərə alaraq biz çalışırıq daha dolğun kontent təqdim edir həm kütləvi oxucular üçün, həm fərdi korporativ müştərilər üçün. Bu həm cari xəbərlərdir, proseslərin gedişidir. Digər tərəfdən biz çalışmışıq öz xəbərlərimizə, xəbər məhsulumuza analitik bir cərəyan əlavə edəyik. Kamran Hacıyev, Report Agentliyində tərcüməçi korrektor vəzifəsində çalışıram. Report Agentliyində dilin, Azərbaycan dilinin, onunla yanaşı rus dilində səlist və mükəmməl surətdə oxuculara çatdırmağın ötürü böyük işlər görülür. Məlum olduğu kimi, hazırda Azərbaycanda da bu sahədə böyük diqqət ayrılır. Azərbaycan ədəbi dilinin inkişafına bilavasitə təsir göstərən kütləvi informasiya vasitələrinin dili monitorinqlər aparılır bu sahədə Milli Elmlər Akademiyasının Dilçilik İnstitutu tərəfindən və digər qurumlarda, hətta dövlət səviyyəsində bu məsələyə çox böyük diqqət ayrılır. Ona görə də Report Agentliyi də, İnformasiya Agentliyi də bu sahədə öz işini qurub və bu sahəyə çox böyük diqqət ayırır.
İnformasiya agentliyinin yaranma zərurəti, inkişafı və gələcək prioritet planları haqda isə İnformasiya agentliyinin baş redaktoru Murad Əliyevlə söhbət etdik. Xoş gördük Murad bəy. Gəlin ilk olaraq danışaq Report İnformasiya Agentliyinin yaranma tarixindən və məqsədlərindən. Demək, Report İnformasiya Agentliyi 2014-cü ilin oktyabrında fəaliyyətə başlamışdı. Report Agentliyinin fəaliyyətə başlamasının əsas məqsəd, yəni əsas məqsədləri agentliyin Azərbaycan mediasına peşəkar xəbərləri, xəbər istehsalına məşğul olmaqdır. Bu səbəbdən də hər bir sahə üzrə məhz peşəkarlar hazırlanaraq xəbər istehsalında, yəni xəbər istehsalında peşəkar yanaşma sərgiləməkdir. Report İnformasiya Agentliyi qısa bir müddətdir yaranıb. Bu keçən zaman kəsiyində agentliyin oxucu auditoriyasına bağlı vəziyyəti necədir? Yəni bu günləri rəqəmlərin statistikası nəyi göstərir IP məsələlərində? Ümumiyyətlə demək istəyirəm ki, İnformasiya Agentliyi geniş oxucu kütləsi cəlb etməyə can atmamalıdır. Yəni dünya praktikasında olduğu kimi dünyanın ən aparıcı agentliklərinin belə saytlarına girəndə bəzi vaxt çaşırır ki, yəni bu həmin agentlikdirmi bu xəbərlərlə bağlı. Əsas agentliyin işi olmalıdır ki, müxtəlif kütləvi informasiya vasitələrinə, qəzetlər olsun, televiziyalar və digər vasitələri xəbərlə təmin etsin. Yəni agentliyin işi xəbər istehsalıdır. Artıq həmin o xəbərin digər necə rezonans doğuracaqsa, necə yayınlanacaqsa, bu agentliyin uğuru bu sayılmalıdır. Yəni geniş oxucu kütləsi həmin saytı izləməsi deyil. Lakin buna baxmayaraq, agentliyin bu ötən dövr ərzində kifayət qədər geniş oxucu kütləsi toplanıbdır. Bizim müşahidələrimiz bunu göstərir ki, Report İnformasiya Agentliyi şou yüklü xəbərlər tirajlamır. Bu konsepsiyadan itirdikləriniz və qazandıqlarınız? Düz deyirsiniz, bəli. Biz lap ilk əvvəldən qarşımıza bəzi sərhədlər qoyduq, bəzi daxili tenzora qoyduq, belə deyək. Bu da ilk növbədə show deyəndə, yəni show olmalıdır. Yəni hər hansı bir bədii tamaşanı da və yaxud da hansı bir filmi də bir show kimi təqdim eləmək olar. Yəni bu digər tərəf, performans digər məsələdir. Amma bu bayağı ki məsələlər var show ilə bağlı, o bizdən yayınlanmayacaq. Yəni bu bir ilk gündən qoyulan bir tələbdir. Show ilə yanaşı mən digər məqamı deyim. Məsəl üçün bəzi kriminal məsələləri var ki, onlar yazılmır bizdə. Hər sənət o yazılsa geniş oxucu kütləsi toplayar, amma etik normalar var, bu çərçivələri biz saxlayırıq. Qazandığımız odur ki, bizə daha çox etibar var oxucular tərəfdən. Yəni, oxucu report asanda orada artıq hər hansı bir qeyri-etik şəkillər, fotolar, videolar falan görməyəcəkdir. Yəni, və bunu da əminliklə artıq digərlərinə bu məsləhət görə bilər. Bu üstünlükdür. İtirəcəyimiz odur ki, IP-lər. Yəni itirdiyimiz bir məsələ varsa, o da IP-lərdir. Və belə düşünürəm ki, məhz IP-yə görə bu prinsiplərdən kənara çıxmaq dəyməz. Çünki yenə deyirəm, biz agentliyik, biz daha ciddi bir məsul ortaya qoymalıyıq. Bu günləri deməli, hər bir müasir kütləvi informasiya vasitəsi kimi siz də müasir medianın, sosial şəbəkələrin xidmətlərindən istifadə edirsiniz. Bu şəbəkələrin, bu müasir media alətlərinin, media ünsürlərinin Report AS saytına gətirdiyi IP trafiki hansı səviyyədədir? Mən sizə bir faktı deyim ki, başlayan gündən bəri, yəni bizim Report səhifəsi həm Facebookda, həm digər şəbəkələrdə mövcuddur və xəbərləri də oradan yayınlayırıq. Yəni peşəkar marketoloqların iştirakı ilə yəni araşdırmalar aparılıbdır. Məlum olub ki, yəni ümumiyyətlə oxucu sayı əlbəttə ki, sosial şəbəkələrdən çox girir. Yəni çox cəlb olunur oxucular. Aynı məsələ ki, biz də müəyyənləşdiririk hansı xəbərlər oxucular daha çox maraqlıdırsa, həmin xəbərləri məhz yayılır şəbəkələrdə. Yəni ola bilər ki, siz bizim Facebook səhifəsinə baxasınız və sonra sayta baxasınız, biraz uyğunsuzluq görərsiniz ki, burada xəbərlər hara, o xəbər hara. Məhz şəbəkələrdən maraqlanan insanlar, adamlar var ki, çoxlar, mən öz şəxsi müşahidə görmüşəm ki, xəbəri sırf Facebookdan oxuyur. Deyir, hardan almışam xəbəri? Facebookdan almışam xəbəri. Yəni bu adam heç hətta girib baxmır ki, bu xəbər kim yazıb nədir. Xəbəri Facebookdan oxumuşam. Amma şübhəsiz ki, yəni sosial şəbəkələrin IP üçün çox böyük və müstəsna rolu var.
Bu da anlamaz. Medyada vacib problemlerden biri istinad məsələsidir. Bugünlərdə bununla istinadla bağlı bir çox müzakirələr keçirilib, bir çox dialoglar olub media rəhbərləri arasında. Gəlin bu rakustan baxaq bu məsələyə. Bugünləri Report Az agentliyinin, Report Az saytı daha çox istinad edənmi, yoxsa istinad olunanmı bir qurumdur? Biz, yəni deyelim, əsas məqsədimiz xəbər istehsalçısı olmaqdır. Yəni bugün düzdür, biz istinad edirik. Beynəlxalq agentliklərə, beynəlxalq media qurumlarına və s. Hətta bəzi vaxtda Azərbaycan daxili qurumlarda istinad edirik. Amma bizim işimiz, əgər istinad etmək olsaydı, həmin o funksiyanı digər saytlar yerinə yetirə bilər. Yəni, agentliğin funksiyası hansısa xəbəri götürüb özünü dərəcələmək deyil, xəbər istehsal eləməkdir. Bu baxımdan da bizim hər bir xəbər digər yerlə istinadla verilir. Və artıq biz ona uyğun ölçürük ki, hansı xəbər daha çox tələbat var, hansı xəbərə daha çox maraqlıdır, hansı sahəni necə inkişaf etmək lazımdır ki, daha maraqlı və lazımı məlumatlar ortaya qoysunlar. Yenə deyirəm, agentin əsas məqsədi istehsaldır. Oxucunu xəbərlə təmin eləmək deyil bir tərəfə baxanda. Yəni, əsas istehsaldır. Çox sağ olun, Murad bəy, maraqlı müsahibəyə görə sizin işlərinizdə uğurlar arzu edirəm. İnşallah ki, Report agentliyi, yəni nəinki Azərbaycanda, ilk öncə Cənubi Qafqazda, Orta Asiyada, Avropada və sonra dünyada tanınan bir agentliyi olsun. Çox sağ olun, mən minnətdarım sizə. Vaxt ayırdınız, sizin bir vaxtı. Sağ olun. Biz də MediaLine komandası olaraq Report Az informasiya agentliyinin bütün kollektivinə iş uğurları arzulayırıq. Belə, bizə ayrılan efir vaxtı sona çatdı. Əgər siz də medianın inkişaf xəttinin tempindən geridə qalmaq istəmirsinizsə, MediaLine-ı mütləq izləyin. Sağ olun.